Ermənistanın Xarici İşlər Naziri Mövlud Çavuşoğlu Rusiyalı həmkarı Sergey Lavrovla görüşüb. Bu barədə Türkiyəli nazir özünün Twitter hesabında məlumat yayıb. Qətərin paytaxtı Doha'da keçirilən görüş yarım saata yaxın davam edib. Türkiyə Xarici İşlər Naziri rəhbəri Suriya məsələsinə aid sabah təşkil olunacaq Türkiyə-Rusiya-Qətər üç tərəfli toplantısının detallarını müzakirə etdiklərini bildirib. Görüşdə həmçinin Qarabağ məsələsi ətrafında da fikir mübadiləsi aparılıb. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.